Salam dostlar, bugün bazar günü istirahat günümdür, həm də 2 aya yaxın idi ki, yağış yağmırdı, düşündüm bir video da çəkim sizin üçün. Deməli, video nə haqqındadır? Video Green Card sahiblərinin Amerikada benefitlərinin ləğv olunması, hansı ki, bu barədə video çəkmişdim. Elə burada qoyaram. Yəqin ki, yadınıza düşdü, Trump'ın qərarı, daha doğrusu təklifi var idi ki, Green Card sahibləri olan şəxslər Amerikadakı benefitlərdən maksimum istifadə edə bilməsinlər. Candidacy campaign 2016 has escalated into laughs. Hansı benefitlər? Ümumiyyətlə, benefit nədir? Benefit Amerikanın dövlətin sizə elədiyi yardımdır. Bunlara aiddir ilk öncə tibbi sığorta. Bilirsiniz ki, Amerikada tibbi sığorta var. Tibbi sığorta yoxdursa, səhiyyə xidmətlərindən, tibbi xidmətlərdən istifadə eləmək çox bahadır. Və Amerika bunun üçün sizə sığorta təklif eləyir. Bu sığorta pullu və pulsuz olaraq iki yerə bölünür. İllik gəliriniz sizin minimum wage deyirlər illik. Bundan aşağıdırsa və ya ona bərabərdirsə, sizə pulsuz sığorta verirlər. Bundan yuxarıdırsa, sizə pullu sığorta verirlər. Çox adam da Azərbaycandan gələnlərin çoxu da illik gəlirini aşağı göstərərək, vergi ödəyəndə aşağı gəlirli olduğunu göstərərək bu pulsuz sığortadan yararlanırdı. Amma hal-hazırda bu ləğv olundu. Ləğv olunmadı, bunu izah edəcəm. Və bundan sonra uşaq olanlar, ailəs, yəni evdə uşaq, körpə uşaq olanlar bunun üçün uşaq üçün müxtəlif yeməklər VIC deyirlər bu Kaliforniyada Woman, Infant and Child yəni uşaq üçün hər həftəyə deyəsən 100 dollarlıq bir yemək verirdilər uşağa həftə idi, aylıq idi, bilmirəm belə bir yemək, yəni uşağa food stamp verirdilər çeklərdir, gedirsən yeməyi alırsan və bu çekləri verirsən uşağa uşağın yaşına uyğun yeməklər alırsan. Sonra kirayə benefitlərindən istifadə edən var, hansı ki az gəlirim var deyə kirayədən, yəni kirayədən yayınanlar var idi. Bilməm səsim necə gəlir, biraz küləkli kimidir. Yəni kirayə pulunu məsələn 2000 dollar, 1500 dollarlıq kirayədirsə, dövlətin yardımı ilə 600, 700, 800 belə məbləğ ödəyərək kirayə pulunu da az ödəyənlər var idi. Belə bir xidmət də var idi. Yəni ki, benefitlər çoxdur, belə deyək. İşsizliyə işləməyənlər pul ala bilər dövlətdən. Mən bunu lap əvvəl, hətta mən Bostonda yaşayanda da bir video çəkmişdim. Orada da demişdim ki, çalışın bu xidmətlərdən istifadə eləməyin. Çünki hələ onda heç Trump'ın belə bir qərarı falan yox idi. Bir gün yəni problem ola bilər deyə sadəcə demişdim. Amma həqiqətən də oldu. Yəni bu Trump çalışır ki, maksimum dərəcədə immigrantları sıxışdırsın yəni. Yəni cəmaatın əziyyət verməyə çalışır da. Artıq bu qərar qəbul olundu. Çox uzatmayım. Qərarda, yəni əvvəlki videoma baxanlar bilir hansı qərardan gedir söhbət. Qərar qəbul olundu və qərarda deyildiyi kimi, yəni Trump'ın təklifində deyildiyi kimi, son 3 il ərzində, yəni 36 ay ərzində ancaq bir dəfə istifadə edə bilərsən. Bu son 3 il nədir? Son 3 il sən Green Card sahibisən və vətəndaşlıq almağa müraciət edirsən. Yəni Amerikaya gəlib Green Card sahibi Green Card-ı aldığın gündən 5 il sonra vətəndaşlıq ala bilərsən, bilirsiniz yəqin ki bunu da. Və 5 il, məsələn, deyək, vətəndaşlıq almağa gedirsən, təbii ki, qanun qüvvəyə mindiyi gündən etibarən sayılır. Yəni, artıq 2020-nin yanvar ayından hesablanır. Və 2025-də, ya da ki 2023-də, 2023-də bu qanun artıq effektini göstərməyə başlayacaq. 2023-də siz vətəndaşlığa başvuranda və ya ondan sonra siz vətəndaşlığa başvuranda sizin son 3 ildə, yəni 2020-dən 2023-ə qədər sizin son 3 ildə benefitdən istifadə edib eləmədiyinizi yoxlayacaqlar. Benefitdən istifadə edib eləmədiyinizi zaten sistemdə görürlər. Bunu sizdən soruşmağa ehtiyac yoxdur. Özləri sizin ödədiyiniz vergi yəni tax information-la, social security number-la baxıb biləcəklər. Görəcəklər, əgər siz vergi ödəyərkən
bu sığortadan yararlanmışsınız və ya digər benefitlərdən yararlanmışsınız, bu zaman sizə biraz çətinlik yaradacaqlar, vətəndaşlıq vermək üçün uzadacaqlar. Yəni son 3 ildə 1 il, yəni 12 ay istifadə edə bilərsən. 12 aydan uzun istifadə edənlərə aiddir bu. Əgər bunu siz son 3 ildə 12 aydan çox istifadə eləmişsinizsə, sizə problem yaradacaqlar. Yəni vətəndaşlıq verməyəcəklər çox güman ki. Yəni ona kimi bilmirik nə olacaq, amma hal-hazırda dediklərinə görə vətəndaşlıq ala bilməyəcəksiniz. Təbii ki, bu məhkəmə prosesidir. Vətəndaşlığı ümumiyyətlə məhkəmə verir Amerikada. Yəni bu oradakı vəkildən, hakimdən də çox şey asıldı, amma qanun qanundur yenə də. Yəni dirəksə sizə vətəndaşlıq düşmür. Çünki sizi Amerikaya green card vermələri o deməkdir ki, siz Amerikaya gəlib dövlətə xeyir verəsiniz. İşləyəsiniz birincisi, siz gəlib buradan işləməyib ya da ki, işləyib gəlirinizi az göstərib dövlətdən yardım almayasınız. Sizə deyir ki, qardaş, mən Kanada kimi dövlət yardım eləmirəm ya da ki, Avropa kimi yardım eləmirəm. Mən sənə ancaq belə yardım elə bilərəm ki, gəl işlə, pulu qazan, vergi ödə. Vergini ödə, özü bax, məndən heç istəmə, yəni bir, hər bir vətəndaş kimi, hər bir Amerika vətəndaşı kimi vergini, yəni ödə, bizə də xeyrin olsun, özünə də xeyrin olsun. Yəni bunu düşünür. Ona görə də mən belə düşünürəm ki, bu yeni, bundan sonraki Green Card qaliblərini də çox güman seçəcəklər. Çünki artıq bu, mən belə düşünürəm, bu belə bir şey heç bir yerdə yoxdur. Yəni, yəni bəlkə də varsa da açıqlanmayıb heç yerdə, yəni ictimaiyyətə, amma açıqlanan qanundan mən belə əsaslanıram ki, əgər siz Green Card qalibisinizsə və səfirliyə gedib viza almağa çalışanda mənə belə gəlir, sizin belə deyək də rezümənizə, yəni sizin backgroundunuza baxıb, tərcümə halınızı oxuyub, belə deyirəm də, yəni açıq biraz aydınlaşdıram, sizin Amerikada nə işləyəcəyinizi görüb, buna görə sizə viza verəcəklər. Mən belə düşünürəm, yenə deyirəm, bu heç bir yerdə yoxdur, bu mənim tamamilə şəxsi fikrimdir. Mən analizimdən belə ortaya bir şey çıxardıram, nəyə görə? Çünki görünən odur ki, Amerika əgər sizin işləyib, yəni normal iş işləyib, siz dövlətə vergi verəcəyinizi düşünməyəcəksə, yəni siz normal iş işləyib vergi verməyəcəksinizsə, demək bu ödəməkdir ki, Amerikada viza verəndə, səfirlik viza verəndə normal sizin Amerikaya gəlib normal işləyəcəyinizi, yəni hər hansı bir iş işləyib özünüzü afford, yəni bütün xərclərinizi ödəyə biləcəyinizi düşünməsə əgər, yəni səfirlik düşünsə ki, abi, yox, bu adam mənə şübhəli gəlir ki, gedib Amerikada özünü dolandıra biləcək. Çünki bu Azərbaycanda da özünü dolandıra bilməyib və ya müəyyən qədər balansında məbləğ yoxdur. Bu zaman məncə viza verməkdən çəkinərlər. Mən belə düşünürəm, yenə deyirəm, belə bir qanun yoxdur hal-hazırda. Sadəcə bu barədə ehtiyatlı olun. Ehtiyatlı olun, necə, yəni, necə ehtiyatlı ola bilərsiniz? Stabilizator götürməmişəm, çox silkələnir, buna görə üzrlü sayın. Yadımdan çıxdı. Deməli, nə görə bunu düşünürəm? Çünki mən belə düşünürəm ki, siz o başvuranda, yəni Green Card qalibisiniz artıq, səfirliyə gedirsiniz, maksimum dərəcədə məbləği çox göstərin. Yəni, indiyə kimi göstərilirdi, az göstərilirdi, çox göstərin. Çünki hamı oradakı məbləği minimalist göstərir ki, Azərbaycandan Amerikaya gəlib, bir aylıq, iki aylıq kirayə pulunu ödəyib, məsələn, 10.000 dolar, 12.000 dolar göstərilirdi. Hə, bundan sonra işləyəcəm falan. Yəni, biraz bunu çox göstərin. Azərbaycanda yaxşı yerdə işlədiyinizi yazın. Zatən bunu yoxlaya bilmirlər hal-hazırda. Hal-hazırki vəziyyətə görə Azərbaycanda sizin nə işlədiyinizi yoxlaya bilmirlər. Belə bir sistem yoxdur. Ümumiyyətlə, Azərbaycandakı vəziyyəti zatən bilirlər. Hamı qayda qanunla işləmir ki. Bunu biraz çox göstərin. Yaxşı yerdə işlədiyinizi göstərin. Sadəcə bunu sizin göstərməyiniz yox, ola bilər ki, orada sübut eləməyiniz də lazım ola bilər. Bu işdən başınız çıxan bir iş olsun. Amma çalışın, yəni bunu göstərə bilin. Və bundan sonra səfirliyin viza verib-verməməsi artıq ona qalıb. Amma yenə deyirəm, hal-hazır ki, vəziyyətdə Green Card qalibi
olan şəxslər viza alırlar. Yəni sizin iş yerinizin orada önəmi daşımamalıdır və sizin bank hesabınızın orada önəmi daşımamalıdır. Bank hesabına görə viza ala bilməyənlər olub. O zaman da kağızını veriblər ki, get bank hesabını, financial şey, yəni hesabını düzəlt, gəl təzədən vizanı al. Kimi olub, yəni mənim viza aldığım vaxtlarda, amma viza vermir deyilən olmayıb. Amma ola bilər deyə bunları tamamilə düşünün və buna görə hazırlaşın. Bir dəfə viza şansınız var. Ola bilər iki dəfə də şansınız olsun, amma vizaya girməzdən əvvəl bunları tamamilə düşünün. Bu qədər. Yəni qanun, hal-hazırki qanun yeni viza alanlara yox, green kartı olanlara aiddir. Yəni bunu bir dəfəli bilin. Yenə də digəri, yəni viza alma şey, yəni viza alanda problem yaradacaqlarını düşünmək tamamilə mənim şəxsi fikrimdir. Ola bilər səhv düşünürəm, ola bilər düz düşünürəm. Bunu da belə gedim. Bunu da siz sadəcə və sadəcə bunu yaşayıb görə bilərik. Mən də bunu yaşayıb görə bilərəm, siz də. Bu, yəni mən bu qədər vaxt araşdırmam nəticəsində özümün qənaətə gəldiyim bir şey, prosesdir. Ehtiyatlı olun, Amerikaya gəldiniz, çalışın, dövlətin benefitlərindən istifadə eləməyin. İndiyə kimi istifadə eləyənlərə heç bir problem yoxdur. Yanvar ayından sonra 3 il ərzində istifadə eləyənlərə aiddir. Çalışın, 1 ildən çox istifadə eləməyin. Heç 1 ildə istifadə eləməyin, əgər gəliriniz varsa. Ayda mən bilən $30 da sığorta var, $40 da sığorta var. Bunu da alıb, heç sığortanız olmasın, cancel eləyin. Yəni, lazım olsa almaq olar. Bunu da belə də istifadə edə bilərsiniz. Sığorta artıq məcbur deyil. Əvvəlki kimi hər bir şəxsin sığortası olmalıdır deyilən bir qanun da yoxdur artıq. Yəni bu da hər bir şəxs sığortası olmaya da bilər. Sığorta olsa da $20 falan aylıq $30 sığorta da var. Ya da ki, normal maaşı olanlar həftəsində $70 bizdən çıxırlar hesabdan. Belə, bu qədər. Növbəti artıq vergi şeyə gəlir, sezonu gəlir. Tax sezonu deyirlər. Fevralın 15-dən aprelin 15-nə kimi vergi sezonu başlayır. Bu barədə video çəkəcəm. Çünki vergi barədə həddən artıq Amerikada yaşayan dost tanışım belə mənə çox sual verir. Bu barədə ətraflı çalışacağım, çəkim. Ola bilsin, bunu bir dostumla çəkdim, hansı ki Amerikada accountdan çox təcrübəsi var. Ola bilsin, bu barədə çəkdim. Belə, çox sağ olun. Gələn görüşlərə dək. Növbəti videonu izləməyi unutmayın. Çox sağ olun.